Salam əziz yoldaşlar, hər vaxtınız xeyir olsun. Deməli biz sizlə sürət məsələlərindən 113-ə qədər işləmişdik Hafiz müəllimin kitabından. İndi isə 114 nömrəli sürət məsələsinə baxaq. Deyir ki, saat 10:00-da stansiyadan sürəti 40 olan qatar yola düşdü. Deməli bir yolumuz var. Stansiyamız tutaq ki, buradır. Buradan sürəti 40 olan qatar yola düşübdü. Deyir ki, 3 saatdan sonra həmin stansiyadan onun ardınca sürəti 60 olan ikinci qatar yola düşdü. Deməli, bir dənə də qatar buradan çıxıbdır, amma bunun sürəti 60-dır. Nə zaman çıxıbdır? Bu artıq 1, 2, 3 saat getmişdi, yəni bura gəlib çatandan sonra. Deyir ki, çıxdı, ikinci qatar yola düşdü. Həmin gün saat 16:00-da qatarlar arasındakı məsafə nə qədər olacaqdır? Baxın. 16:00 deyir. Deməli 16:00-da baxım görüm. Birinci çıxan qatar neçə saat yolda olubdu? Bu neçədə çıxmışdı? 10:00-da. 16-dan 10-u çıxanda neçə qalır? 10:00-u çıxanda qalır 6 saat. Deməli birinci qatarımız 6 saat yolda olubdu. Və hər dəqiqədə də 40 kilometr gedirdisə bu nə qədər yol gedəcək? 40-ı vururam 6-ya. Bu eləyir 240 kilometr. İndi baxıram ikinci qatara. Bu neçə ilə çıxmışdı? Neçədə çıxmışdı? 3 saat sonra. Yəni, ondan 3 saat sonra neçə olacaqdı? 13:00-da. 16-dan 13-ə qədər. Neçə saat yolda olmuşdu? 16-dan 13-ə çıxıram. 3 saat yolda olmuşdu. Onda ikinci qatarım 3 saatdə nə qədər yol gedər? 60-ı vururam 3-ə. Bu eləyər 180 kilometr. Deməli, qatarlardan biri gedibdi. 240 kilometr. Baxın, 240 kilometr. Digəri gedibdi 180 kilometr. Və bunlar arasındakı fərqi tapmaq üçün nəyəcəm? 240-dan 180-ə çıxacaq. Deməli, yazıram bura 240, çıxılsın 180. 0, 14-dən də 8, 60. Deməli, cavabımız olur burada D variantı. İndi baxaq 115 nömrəli məsələyə. Burada deyir ki, sürəti saatda 18 kilometr olan velosipedçi... Aha, bir dənə velosipedçimiz var. Qəsəbədən hərəkətə başladı. Bax, burada qəsəbədir. 3 saatdan sonra, deməli 1, 2, 3 saat. Bax, gəldi bura çatanda. 3 saatdan sonra həmin qəsəbədən onun ardınca motosikletçi yola düşdü. Deməli, bunun sürəti 18 idi. Düzdürmü? 3 saata bu nə qədər getdi? 18 vuraq 3 qədər getdi. Qəsəbədən onun ardınca motosikletçi yola düşdü. Hərəkətə başlayandan 2 saat sonra motosikletçi velosipedçiyə çatdı. Baxın, deməli, bu gəldi. Bax, 1, bu da 2. Gəldi hərəkətə başlayandan 2 saat sonra. Həmin 2 saatda da velosipedçi durmamışdı ki, yox. O da hərəkət edirdi. Deməli, velosipedçi cəmi 5 saat yolda olubdu. Bu 5 saatda 18 vuraq 5, 50, bu da 40, 90 kilometr yol gedibdi. Amma bu 90 kilometr yolu motosikletçi 2 saata gedibdir. Ona görə də 90-ı bölürük 2-yə. Bu da eləyir 45. Deməli, baxaq görək, motosikletçinin sürəti neçə olacaq? 45.